Salamlayıram sizə, dəyərli izləyicilərimiz. Hər vaxtınız xeyirli olsun. Həyət evindəyik. Gözəl binə həyət evi çıxıb satışa, 3 otaqlı, tam təmirli. Xırdalan şəhəri 119 nömrə marşrutda 200-250 metr piyada məsafə avtobus dayanacağına. Tam təmirli, qismən əşyalı bir dənə gözəl həyət evi çıxıb satışa. Baxın, təqdimatı başlayıram. Qonaq otağından belə genişdir, səliqəli qonaq otağı var. 3 otaqlı. Sistemi kombidir. Deməli, bütün kommunallar var. Yerlər isti poldur, dəyərli izləyicilər. Baxın, dəhliz hissəsidir, geniş belə səliqəli dəhliz hissəsi var. İndi həyətində sizə göstərəcəm. Burada yerləşir mətbəx. Mətbəxdə nə görürsünüz? Hamısı qalır. Qismən əşyalı, səliqəli evdir, görürsünüz. Çox səliqəli evdir. Təmiri ideal 3 otaq, dəyərli izləyicilərimiz. Burada yerləşir bizim gözəl, geniş qonaq otağımız. Xırdalan şəhərində yerləşir. 119 nömrə marşrut son dayanacağına, son yox. Dayanacağına bir hardasa 200 metr, 250 metr piyada məsafə. Bir yataq otağı burada yerləşir, dəyərli izləyicilərimiz. Qismən əşyalı, tam təmirli, hazır ev, köç yaşa. Burada da yerləşir bizim gözəl, geniş bir yataq otağımız. Yataq otaqları genişdir, özünüz görürsünüz. Belə dəhliz hissəsi var, səliqəli. Gəlin həyət hissəsində sizə göstərim belə. Foyesi var, sistemi kombili. Bax buradan dəyərli izləyicilərimiz, boş yer var. Evin artıq əşyalarını da yığa bilərsiniz. Kladovka kimi istifadə edib artıq əşyaları yığa bilərsiniz. Təzə təmirdən çıxıb. Burada yerləşir hamam sanuzel. Belə geniş qapısı var. Həyəti bax belə bir həyəti var. Göstərim sizə. Bir dənə Emusa, Emusa vurursan bura, so darvazası belədir. Geniş belə səliqəli həyəti var. Qiymət dəyərli izləyicilərimiz 67.500 manatlar. Real alıcı olsa ev sahibi tərəfindən endirim olunacaqdır. Kimə maraqlıdır? Səhifədə nömrə var, əlaqə saxlaya bilər. Sağ olun, var olun.